Sentyabrın 17-sində Avropa Xəbər Agentlikləri Alyansının koronavirus, dəyişikliklər və fürsətlər mövzusuna həsr olunmuş payız konfransı başlayıb. Konfrans onlayn formatda keçirilir. Əvvəlcə konfransın Ukraynanın paytaxtı Kiyevdə keçirilməsi nəzərdə tutulsa da, İANA-nın idarə heyəti tədbiri pandemiya səbəbindən onlayn formatda təşkil etməyi qərar alıb. Konfransda İANA-nın prezidenti, Almaniyanın DEPA agentliyinin baş icraçı direktoru Peter Kropsch, İANA-nın baş katibi Alexander Gibui, Böyük Britaniyanın Press Associated agentliyinin baş icraçı direktoru Clive Marshall, Azərbaycan idarə heyətinin sədri Aslan Aslanov, Rusiyanın TAS agentliyinin baş direktorunun birinci müavini Mikhail Gusman, Albaniyanın ATA agentliyinin baş direktoru Armela Krasnigi, həmçinin Türkiyənin Anadolu, Fransanın France Press agentliklərinin nümayəndələri və digərləri iştirak ediblər. Ukrinform-un baş direktoru Aleksandr Harçenko tədbiri Kiyev şəhərindən maraqlı video təqdimatla açıb. O, daha sonra koronavirusun yaratdığı çağırışların medianın müsbət dəyişikliklərə sövq etdiyini bildirib və fikrini konkret nümunələrlə əsaslandırıb. İANA-nın prezidenti Peter Kropsch pandemiya dövründə doğru və keyfiyyətli xəbərə xüsusi ehtiyac yarandığını bildirərək, cəmiyyətlərdə informasiya agentliklərinə tələbatın artdığını vurgulayıb. Sonra konfrans iştirakçıları pandemiya şəraitində fəaliyyətin təşkili və xəbər istehsalı sahəsində təcrübələrini bölüşüblər. Konfrans işini növbəti həftələrdə davam etdirəcək. Qeyd edək ki, Avropa Xəbər Agentlikləri Alyansı 1956-cı ildə Strasburqda təsis olunub. Dünya informasiya siyasətinə mühüm təsir imkanlarına malik bu media təşkilatı öz sıralarında Avropanın 32 aparıcı xəbər agentliyini birləşdirir. 2008-ci ildən İANA-nın üzvü olan Azərtac təşkilatın fəaliyyətində yaxından iştirak edir. Gülşən Əkbərova, Şakir Qurbanov, Hümbət Məmmədov, Azərtac.